Yəqin az adam tapılar ki, qapısı ildə bir dəfə də olsun bələdiyyə işçisi tərəfindən döyülməsin. Sakindən əmlakla bağlı vergi tələb edən bələdiyyə işçisi vətəndaşın narazılığı ilə qarşılaşır. Ödədiyi pulun nəyə xərcləndiyindən xəbərsiz olan vətəndaşda belə bir sual yaranır. Bələdiyyələrin yığdığı əmlak vergisi hara xərclənir? Qanunvericilik bələdiyyələri vətəndaşlardan əmlak vergisi toplamağa imkan verir. Sakinlər arasında apardığımız qısa sorğuda müəyyən etdik ki, bəziləri bu vergidən məlumatlı olsalar da, digərləri nə bildiriş alır, nə də belə bir ödənişin mövcudluğundan xəbərdardır. Valla, burada mən deyərdim ki, heç bir iş görmür. Babacoğlunun çəkilişi cəmaat özü çəkir, insan toplaşır, yığır. Bir dənə o zibili yığılmağı görür ki, o da bələdiyyənin maşını var. Başqa heç bir, nə işıqla bağlı, nə tokla bağlı, nə enerji ilə bağlı, başqa nə yolun çəkilişi ilə bağlı bələdiyyənin bir funksiyasını görmürük. Bəli, müəyyən hissələr var ki, hansı ki mənə qanundan ödəniş var, onu ödəyirəm. Siz heç maraqlanmışsınız, ödənişiniz hara gedir? Xeyr, maraqlanmamışım. Bugünə qədər bələdiyyə burada hansısa işlər görüb? Mən 2 ildir burada yaşayıram, hələ heç bir işi görməmişəm. Sözünə çıxı xəbərim yoxdur. Heç maraqlanmışsınız, sizin ödədiyiniz vəsait hara gedir? Maraqlanmışam, əhalinin, yəni rifah halının yaxşılaşdırılması üçün. Yəni küçələr salınır, asfalt salınır, döşənir, yəni imkansız ailələrə yardımlar edilir. Təəssüf ki, bu və bu kimi mənzərələrlə paytaxtın bir çox yerində rastlaşmaq mümkündür. Bunun üçün sadəcə mərkəzi yoldan bir neçə metr kənara çıxmaq kifayət edir. Əgər belədirsə, o zaman sual yaranır. Görəsən, bələdiyyələr tərəfindən yığılan pullar hara xərclənir? Məsələ ilə bağlı paytaxtın Nəsimi, Nərimanov və Yasamal bələdiyyəsində olduq. Sözü gedən bələdiyyələrdən bizə bildirildi ki, son hesabat hələlik hazır olmadığından bu barədə bizə açıqlama verə bilməyəcəklər. Bələdiyyələrin saytlarından heç olmasa əvvəlki ilin hesabatlarını tapmağa çalışdıq. Nəsimi rayon bələdiyyəsinin səhifəsində ötən ilin hesabatını gördük. Bu, artıq sevindirici haldır. Ötən il bələdiyyə 1 milyon 385 min manata yaxın vəsait daxil olub və bu vəsaitdən daha çoxu xərclənib. Gəlirlərin mənbəyi də ümumi olaraq göstərilib. Elə xərclər də onun kimi. Növbəti sayt Yasamal bələdiyyəsinindir. 2022-ci ilin hesabatını tapa bilsək də, burada olan rəqəmlərin nə gəlir, nə də xərclərlə əlaqəsi var. Nərimanov bələdiyyəsinin səhifəsində isə bu barədə heç bir məlumata rast gəlmədik. Həmin hesabatlar müvafiq qaydada bələdiyyədə yerləşdirilmiş, yəni bələdiyyənin önündə yerləşdirilmiş lövhələrdə əks olunur. Eyni zamanda bültenlər, bukletlər, hətta yerli mətbu orqan, bəzən internet saytları vasitəsilə seçicilərə çatdırılır. Həmin hesabatlar müvafiq yazılı qaydada tərtib olunur və bələdiyyənin iclaslarında təsdiq olunur. Bələdiyyənin iclaslarında hesabatın təsdiq olunması üçün ən azından seçicilərin 25% iştirakı zəruridir. O zaman sual yaranır. Əgər müəyyən bələdiyyələr vətəndaşların ödədiyi vəsaitin müqabilində hər hansı bir iş görmürsə, o zaman vergi ödəməyə dəyərmi? Bu verginin ödənilməməsi halında vergi qanunvericiliyinə uyğun olaraq ödənilməmiş hər bir gün üçün bir il müddətdən artıq olmamaq şərti ilə təbii ki, məbləğin 0,1% məbləğində faiz hesablana bilər. Bələdiyyələr bu pulların tutulması ilə bağlı vergi ödəyicilərinə müvafiq qaydada tədiyə bildirişinə əlavə xəbərdarlıq məktubları da göndərirlər və həmin xəbərdarlıq məktublarını göndəriləndən sonra, xəbərdarlıqda müəyyən olmuş müddət bitdikdən sonra bələdiyyələr inzibati sirat haqqında qanunun 82-ci maddəsinə uyğun olaraq inzibati haqq qəbul edib pul tələbinin ödənilməsi ilə bağlı icra orqanlarına müraciət edə bilərlər. Bir sözlə, sakin bələdiyyəyə vergini ödəməlidir. Eyni zamanda vətəndaşın hüququ var ki, bələdiyyədən onun ödədiyi verginin nəyə xərcləndiyi barədə məlumat tələb etsin. Reallıqsa odur ki, bəzi bələdiyyələr pis, yaxşı hesabatı təqdim etsə də, digərləri bunu sirr olaraq saxlayır. Bu da təbii ki, şübhələrə bürünmüş müxtəlif suallar yaradır. Vətəndaşın bu suallarına cavabı verməyənlərsə, bir çox hallarda müvafiq orqanlara cavab vermək məcburiyyətində qalırlar. Səbinə Şükürova, İlqar Abdullayev, Qadir Əliyev, İTV Xəbər.